Oğlum Məhəmmədə nəsiyyət. Sən ey 14 yaşlım, hər elmə yetkin. Gözündə əksi var iki aləmin. 7 yaşar oldun o zaman ki sən, açıldın gül kimi güləndə çəmən. İndiki çatmışdı yaşın 14-ə, başın sərv kimi durur göylərdə. Qəflətdə oynama, qeyrət vaxtıdır. İndi hünər vaxtı, şöhrət vaxtıdır. Ucalmaq istəsən bir kəmala çat, kəmala ehtiram göstərir həyat. Uşaqkən əslini sorsalar biraz, ağac bar verəndə cinsi sorulmaz. Elə ki böyüdün, belədir qayda. Atanın adından sənə nə fayda? Sən aslanlar kimi keç şəpələrdən, yalnız hünərinin balası ol sən. Səadət kamalla yetişir başa, xalqa hörmət eylə, ədəblə yaşa. Başına əfsanə düşdüyü zaman, Allah qorxusunu unutma bir an. Öz adına layiq işlər gör ki sən, axırda utanma xəcalətindən. Oğul, sözlərimə yaxşı qulaq as. Ata nəsiyyəti faydasız olmaz. Görürəm, şöhrətdə ləyaqətim var, şeirdə, sənətdə məharətim var. Şairlik eləmə, dövrə bax ki bir, tərif əvəzinə pislənir şeir. Şeirdən ucalıq umma dünyada, çünki Nizami ilə qurtardı o da. Ərkəndi sənətin çox rütbəsi var, həyata faydalı bir elm axtar. Bu əyri cizgilər cədvəlində sən özünü şərh edib, özünü öyrən. Ol öz vicdanının sirrinə açar, çünki bu mərifət qəlbə nur saçar. Elmlər elmidir demiş Peyğəmbər, din elmi, təbabət elmi müxtəsər. Göbəkdəki ətri bu iki elmin fəqihlə təbibdir, bunu bil yəqin. Fəqih olsan əgər, itayətkar ol, hiylədən, riyadan daim kənar ol. İsa mərifətli həkim olanma, insanı öldürən bir həkim olma. Həm həkim, həm fəqih olsan sən əgər, hamının yanında adın yüksələr. Həyat da, ölüm də qul olar sana, səadət və şöhrət düşər payına. Bir elmi öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palançı olsa da insan, yaxşıdır yarımçıq papaqçılıqdan. Məndən söyləməkdir, səndən eşitmək, bir insan əli boş gəzməsin gərək.